Ölkə ərazisində müasir yol infrastrukturunun yaradılması istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan böyük miqyaslı tikinti və bərpa işləri davam edir. Bu çərçivədə hazırda Siyəzən rayonunda Siyəzən, Dağquşçu, Ərzik-Kürş avtomobil yolu əsaslı şəkildə yenidən qurulur. Yenidən qurma işləri çərçivəsində əsasən torpaq əsaslı olan 27 kilometr uzunluğa malik yol 4-cü texniki dərəcəyə uyğun yenidən inşa edilir. Avtomobil yolunun əhatə etdiyi yaşayış məntəqələri mindən çox əhalinin yaşadığı 9 kəndi birləşdirir. Torpaq əsaslı yol sözsüz ki, kəndlər arasında nəqliyyat əlaqəsini çətinləşdirir, gediş-gəlişdə problemlərə səbəb olurdu. Vaxt vardı ki, biz bu yoldan, rayonla bizim aramızda olan məsafəni biz haradasa 8-10 saata gəlirdik. Palçıq, qar, gələ bilmirdik. Maşın gəlmirdi, maşına qabağına traktor gəlirdi. Əzabla da o, ümumiyyətlə, əzabla gəlirdik biz onu. Bugünkü gündə baxırıq biz prezidentimizin gördüyü işləri Qarabağ zonasında o boyda işlər görülməsinə baxmayaraq bizə yaddan çıxarmayıb. Bugün biz minnətdarıq ona ki, biz də yaddan çıxarmayız. Bizim də yolumuza, kəndlərimizə yol çəkməyi nəzərdə tutub minnətdarıq, çox sağ olsun. Biz neçə ildir bu kənddə işləyirik biz. Mən burada işləyəndən buranın yolu yoxdur demək olar. Qış aylarında lap ağırdır. Çünki gediş-gəliş mümkün deyil. Cəmaat çox əziyyət çəkir. Bir xəstə olanda, bir problem yarananda kənddə heç cür kənddən rayon mərkəzinə gedə bilmirik. Sevincimizin həddi hüdudu yox. Çox sevinirik. Yollarımız asfalt olacaq. Onda daha da yaxşı olacaq. Əsaslı şəkildə bərpasına ehtiyac olan yolun eni 7 metrə qədər genişləndirilir. Hazırda ərazidə yolun profil salınması, bitki qatının təmizlənməsi, yolun normativ eninin alınması üçün torpaq yatağının genişləndirilməsi işləri görülür. Tikinti işləri çərçivəsində suların ötürülməsini təmin edən su ötürücü boruların bərpası və inşası da nəzərdə tutulub. Texnoloji ardıcılıqla həyata keçirilən işlərin tamamı olaraq yol əsasının tikintisi, ardınca isə 2 aydan ibarət asfalt-beton örtüyünün salınması işləri aparılacaq. Sonda yol boyu avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə yol nişanlarının, kilometr göstəricilərinin və məlumat verici lövhələrin quraşdırılması, üfüqi nişanlama xətlərinin çəkilməsi işləri aparılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında mövcud olan tikinti norma və qaydalarına uyğun yüksək keyfiyyətlə aparılan yenidən qurma işlərinin tərtib olunmuş qrafika uyğun yekunlaşdırılması üçün tikinti ərazilərinə lazımi sayda canlı qüvvə və texnika cəlb olunub. Yolunuz açıq olsun.